ABŞ-də Ukrayna üçün əlavə maliyyələşdirmə çərçivəsində 6 milyard dollarlıq silah və hərbi texnikanın alınması üçün müqavilələr imzalana bilər. Politico nəşrinin məlumatına görə, bura Patriot hava hücumundan müdafiə sursatları, artilleriya mərmiləri, dronlar, drondan müdafiə sistemləri və döyüş təyyarələrində daşınacaq raketlər daxildir. Həmçinin qeyd olunur ki, bu silahların hələ bir neçə il Ukraynaya çatdırılmayacağı da nəzərdə tutulur, çünki onlar üçün vəsait təhlükəsizliyə yardım təşəbbüsü çərçivəsində ayrılır. Proqramın şərtlərinə görə Pentagon mövcud ehtiyatları ötürməkdənsə müdafiə şirkətləri ilə yeni texnika istehsalı ilə bağlı müqavilələr bağlayır. Qeyd edək ki, aprelin 24-də prezident Joe Biden Vaşinqtonun xarici müttəfiqlərinə, o cümlədən Ukraynaya hərbi yardım üçün Konqres tərəfindən əvvəllər təsdiq edilmiş qanunlar paketini imzalayıb. Qanun layihəsi Ukrayna üçün təxminən 61 milyard dollar məbləğində əlavə maliyyələşdirməni nəzərdə tutur.